Bu ümumilikdə sosial şəbəkələrdə yazdılar ki, ailə məişət münaqişəsi zəminində baş verən cinayətdir və bu kökündən bu iddia yanlışdır. Konkret olaraq həmin əməl tamah məqsədi ilə törədilib. Evdə olan, əvvəlcədən məlumat olan şəxsin evdə bu qədər küllü miqdarda vəsait var. O vəsaitin ələ keçirilməsi niyyəti ilə törədilib. Və əvvəlcədən planlaşdırılmış formada davam etdirilib və hazırda bu istiqamətdə istintaq gedir. Başqa iddialar orada səsləndirilir ki, polis əməkdaşları bununla məlumatda olublar. Bu iddiaları mən təkzib etmirəm, nə də təsdiq etmirəm. Niyə? Çünki araşdırma gedir və hansısa formada mən fikir bildirməyim bu araşdırmanın gedişinə təsir edə bilər. Və araşdırma ilə sübuta yetirilsə ki, polis əməkdaşları bu məlumatdan, bu işdən, bu cinayətin törədilməsindən və bunun bilib qarşısını almamasından məlumatlı olub və tədbir görməyib, müdaxilə etməyib. Bu əməkdaşlar barəsində çox ciddi ölçülər götürüləcək intizam məsuliyyəti ilə. Bir tərəfə ola bilsin ki, əgər sübuta yetirilsə ki, o polis əməkdaşı bu cinayətin qarşısını almayıb və o ən ağır formada cinayət məsuliyyətinə belə təqsirləndirilən şəxs qismində cəlb edilə bilər. Çünki polis konkret vəzifə daşıyıcısıdır. Hakimiyyət nümayəndəsidir və dövlət tərəfindən ona müxtəlif imtiyazlar verilib, xüsusi imtiyazlar verilib və polisin işi, polis əməkdaşının işi şuurlu prosesdir. Bu, əvvəlcədən bunu bilir və bilir, and içib bu orqana gəlib və kimsə ona xahiş edib orqana gətirməyib. Və bu arzu, istək, niyyət formasında daxili işlər orqanlarında xidmətdə cəlb edilən hər bir əməkdaş öz arzusunu burada reallaşdırır, karyeral istəyinə reallaşdırır. Və bu qaydalar əməl etməyən, vəzifə səlahiyyətlərini etinasız yanaşan, qorumayan, gözləməyən, vətəndaşın keşiyində dayanmayan o polis əməkdaşı bizim sıralarımızda daxili işlər orqanlarının sıralarında ola bilməz.